Salam, hər vaxtınız xeyir olsun dəyərli Neftçi TV izləyiciləri, hər birinizi xoş gördük. Akademiya dərsliyinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bildiyiniz kimi biz ötən buraxılışlarımızda Neftçi Futbol Akademiyasının qapçılar üzrə məşqçilərindən olan Yusif Hüseynovla birlikdə qapçılığın təməl biliklərini öyrənirdik və sizə də nümayiş elətdirirdik. Amma artıq növbəti mövzuya, növbəti mövqeyə keçməyin vaxtıdır. Təbii ki, biz qapçılıqla bağlı dərslərimizi davam elətdirəcəyik. Bununla yanaşı olaraq müdafiə, yarım müdafiə və hücum haqqında da danışacağıq. Amma növbəti mövzumuz müdafiədir. Beləliklə, dərs başladı. Dünya futbolunda təbii ki, ən vacib mövqələrdən biri də müdafiədir. Bir-bir müdafiədə sürətlə oyunçu topa təzyiq eləməlidir. Bundan sonraki mərhələlər hansıdır? Futbolda müdafiədən danışırıqsa, burada bir-birlər var, qrup şəklində var və komanda şəklində var. Oyunçunun üstündən sürətlə getməsən, rəqib sən ona imkan verirsən ki, fikirləşməyə. Qapıya olan qısa məsafəni bağlamalıdır. Nə eləmək lazım? Sadəcə kör-körəni uzaqlaşdırmaq, yoxsa? Topu alan kimi həmən irəliyə pası yönləndirmək. Zamanında top ayaqdan çıxanda təzyiq eləməliyik. Çox yaxın bıraxdı, arxaya düşürsən. Müdafiə gedir. Biz üstə çıxırıqsa, belə-belə imkan yaradırıq ki, qapımıza qol vursun. Diqqətli, atılma. Zamanı düzdür. Üstünə belə gedir, əlbəttə mənə keçəcək. Bravo Nihat, sağ ayaq Nihat. Sürətlə gəlməliyəm, məsafə saxlamalıyam, baxmalıyam. Bravo Nihat. Müdafiə ilə bağlı təməl bilikləri bizə Neftçi Futbol Akademiyasının 19 yaşlardan ibarət kollektivinin baş məşqçisi İlyas Qurbanov öyrədəcək. İlyas müəllim, xoş gördük sizi. Mən də sizləri və izləyicilərimizi salamlayıram. İlyas müəllim, əvvəlcə istəyərdim ki, başlayaq müdafiənin hazırda futboldakı əhəmiyyətindən danışmağa. Dünya futbolunda təbii ki, ən vacib mövqələrdən biri də müdafiədir. Ümumi, qısa olaraq nə deyə bilərik müdafiə haqda? Bugün futboldan, müdafiədən danışırıqsa, biz bir-birlər qrup şəklində və komanda şəklində müdafiə olunur futbolda. Biz bugünkü dərsliyimizdə bir-bir müdafiədən danışacağıq, onun metodikasından da danışılacaq. Bir-bir müdafiədə sürətlə oyunçu topa təzyiq eləməlidir, oyunçuya yaxınlaşan əl məsafəsinə kimi dayanmalıdır, düzgün dayanmalıdır, qapıya olan qısa məsafəni bağlamalıdır, oyunçunun daha üstün ayağı sağdırsa sağ ayağın sol, üstünsə sol ayağın bağlı yönləndirməlidir, qapıya olan qısa məsafəni bağlamalıdır, top rəqibdən çıxan amma çıxdıqda topa müdaxilə eləməlidir, topa tullanmamalıdır, ən sonda sürüşmə fəndindən istifadə eləməlidir. Topu aldıqdan sonra önə oynamalıdır. Önə oynama şansı yoxdursa, başqa bir variant fikirləşməlidir. İlyas müəllim, dediniz ki, bugün bir-bir haqda danışacağıq. İstərdim, ümumiyyətlə, neçə mövzu var müdafiə planında, onları əvvəlcə qısa bildirək. Daha sonra dediklərinizdən belə başa düşdüm ki, bir-birin sırf, belə deyək, 9 təməl biliyi var. Onların da adını çəkdiniz. Təbii ki, biz bunları əyani şəkildə də futbolçuların vasitəsi ilə görəcəyik. Qısa onlar haqda nə deyə bilərik? Əvvəl də söylədiyim ki, futbolda müdafiədən danışırıqsa, burada bir-birlər var, qrup şəklində var və komanda şəklində var. Bu qrup şəklində, bu bir-birlər bunu uşaqlara öyrədəndən sonra keçirir qrup şəklində. Qrup şəklində də tam bunu müdafiə öyrədəndən sonra bunu komanda şəklində müdafiəyə öyrədirik. Özəl biz ki, bugünkü gündə uğur qazanmaq istəyirsə, müdafiədə daha diqqətli, daha etibarlı oynamalıyıq ki, uğur qazanaq. İlyas müəllim, elə özünüz də bugünkü dərsimizin mövzusunu açıqladınız. Bugün bir-birlər haqda danışacağıq. Təbii ki, sonra da əyani şəkildə nümayiş elətdirəcəyik. Həmin o adını çəkdiyiniz 9 mövzunu artıq bir qədər daha geniş şəkildə, məsələn, adlarını çəkdiniz mövzuların, onları daha ətraflı necə izah edə bilərsiniz? O dediyimiz prinsipləri niyə görə deyirik? Yəni ki, birinci, məsələn, niyə görə deyirik ki, oyunçuya sürətlə getməlisin? Yəni ki, oyunçunun üstündən sürətlə getməsən, rəqib sən ona imkan verirsən ki, fikirləşməyə. Ona görə sürətlə getmək imkan verməyək ki, o fikirləşsin, qərar versin. Ona görə ona nəyi var sürətlə getməli, imkan verməməli. Və qapıya olan qısa məsafəmizi bağlamalıyıq ki, qapıya olan qapımızı qorumalıyıq. Və rəqib, məsələn, solaxaydırsa, onu sağ tərəfə yönləndirir ki, sol ayağını bağlayaq. Sağdırsa, sağ tərəfini bağlayıb sola yönləndirir ki, bu icra elə bilməz. Və top niyə görə deyir ki, ayaqdan çıxan? Ayaqdan çıxanda müdaxilə eləmək lazımdır ki, imkan verməyək, topu alaq. Ayaqdan çıxanda topa kontrolu itirir. Niyə deyir, atılmayaq? Oyunçu, məsələn, sürətli ola bilər, rəqib texnikalı ola bilər. Ona görə rəqibin hərəkətlərindən yox, topa fikir vermək lazımdır.
Ona görə deyirik ki, atılmayıb. Yəni belə başa düşdük ki, top əgər rəqibi futbolçunun, rəqib hücumçunun ayağından çıxmayıbsa, müdafiəçi heç bir halda ona müdaxilə etməməlidir, öz mövqeyini gözləməlidir, sadəcə rəqibə təzyiq göstərərək onun belə deyək, tez fikirləşib qərar verməyinə mane olmalıdır. Yəni ki, ona görə niyə görə deyirik ki, məsələn, yenə deyim ki, oyunçu yəni texnikal ola bilər rəqib, oyunçu hər bir komandada texnikal oyunçu olur, sürətli oyunçu olur. Yəni ki, bu şeyləri ona görə deyirik ki, topa atılmamalı. Məsələn, oyunçu var, zamaq göstərir, məsələn, göstərir ki, udar vururam, ya pas verirəm, vermir. Topu özünə çəkir. Yəni elə şeylərdə çönməməlidir. Bədən düz qalmalıdır. Nəzərlər topda olmalıdır. Yəni yenə deyim ki, o anı oxumalıdır. Top ayaqdan çıxan kimi həmən müdafiə eləməlidir. Bu birə-bir haqda ilk mövzudan danışdıq. Bəs artıq bundan sonrakı mərhələlər hansıdır? Onları da geniş şəkildə deyərdiniz zəhmət olmasa. Sürüşmə bəndi ümumiyyətlə müdafiədə ən son variantda deyirik ki, bu fən. Əslində nə qədər oyunçu müdafiəsi ayaq üstə qalsa bir o qədər yaxşıdır. Son sürüşmə fən ondan görə deyir ki, məsələn, ən axırıncı momentə görsə topa çatmırsınızsa, topu uzaqlaşdıra bilir, ala bilmirsən, sürüşmə fəndini istifadə eləmək, o da qanunlar çərçivəsində, düzgün formada eləmək lazım ki, cərimə olmasın və topu istədiyimiz kimi müdaxilə eləyək. Bu çox önəmlidir. Məsələn, sürüşmə fəndi ola bilər ki, qayda pozuntusu ola bilər rəqibin ayağına. Yəni onu orada gəlir, diqqətli olmaq lazımdır sürüşmə fəndində ki, o topu çıxartmaq lazımdır. Və niyə gördürük ki, topu alan kimi önə oynamaq lazımdır? Çünki hücuma keçid olmalıdır. Topu müdafiə olunma məqsədimiz nədir? Topu alan kimi həmən irəliyə pası yönləndirmək. Əgər irəliyə pası verə bilmiriksə, həmən başqa variantla fikirləşməli, tədrici hücum qurmaq lazımdır. Bu şeylər çox önəmlidir. Bəs rəqib artıq zonaları bağlayıbsa, pressing edirsə, məsələn, topu aldıqdan sonra dərhal irəli oynamaq variantı mümkün deyilsə, burada nə eləmək lazımdır? Sadəcə kör-körəni uzaqlaşdırmaq, yoxsa... Özün qərar verməlisən, daha uyğun, tədrici hücum qurmaq lazımdır. Orada həmən görürsən ki, rəqib oturubsa, sən sürətli hücum qura bilməzsin. Orada tədrici hücum qurmaq lazımdır. Bəli, əziz izləyicilər, İlyas müəllim bizə müdafiənin əsas prinsiplərinə olan birə-bir haqda geniş məlumat verdi. İndi isə U19 kollektivimizin futbolçularının ifasında İlyas müəllimin dediklərini əyani şəkildə sizə nümayiş elətdirəcəyik. Akademiya dərsliyinin bu dəfəki mövzusu olan müdafiə özlüyündə 3 yerə bölünür. Birə-bir müdafiə, qrup şəklində müdafiə və komanda şəklində müdafiə. Müdafiəyə həsr olunan ilk buraxılışımızda biz birə-bir müdafiə zamanı futbolçuların nələri etməli və nələri etməməli olduğu haqda danışacağıq. İnşallah, bugünkü mövzumuz birə-bir müdafiədir. Müdafiə birə-bir deyəndə biz bunun prinsiplərini bilməliyik. Niyə görə biz müdafiə davranışında nə etməliyik, hansı prinsiplərdə istifadə etməliyik? Birinci, oyunçuya sürətlə çıxış eləməliyik, əl çatan qədər məsafə saxlamalıyıq, tullanmamalıyıq, qapıya ən qısa yolu bağlamalıyıq, oyunçunun zəif ayağına yönləndirməliyik, sonra biz zamanında top ayaqdan çıxanda təzyiq eləməliyik və topu aldıqda həmən qabağa oynamalıyıq, əgər qabağa oynaya bilmiriksə, başqa fikirləşməli, başqa variantlardan istifadə eləməli. Topa sürətlə çıxıb, əl çatan məsafəyəcən dayanmalıyıq, düzgün seçim eləməliyik, ya belə dayanmalıyıq. Rəqibi əgər solaxa etsən məcbur eləməliyik, sağ tərəfə oynasın, qapıya olan qısa məsafəni bağlamalıyıq, atılmamalıyıq, top ayaqdan çıxanda müdaxilə eləməliyik, alan kimi həmən önə oynamaq lazımdır. Önə oynaya bilmiriksə, başqa variantlardan istifadə eləmək lazımdır. Bunu indi biz uşaqlarla icra edəcəyik. Getdi, düzdü, atılmırıq, yönləndiririk, keçməsin, olmaz, yaxşı, çalışırıq, keçməsin, sürətlə, atılmırıq, düzgün mövqə vaxtında, bravo Fərhad, amma belə yox, Fərhad, çalışırıq, bok, şey olsun. Vüqar, biraz oynayın, elə də yox, bravo Teymur, alan kimi qabağa, düzdü, getdi, bravo Nihat. Atılmırıq, vaxtında müdaxilə, bravo Nihat, alan kimi vururuq. Bravo Latif, super, aferin uşaqlar. Getdik, atılmırıq,
Yönləndiririk. Ah, Fərhad. Fərhad. Zamanlama. Nə deyirik? Nə demişik? Atılmırıq. Atılmırıq. Bravo, Teymur. Həmən önə. Düzdür. Etdi, atılma. Diqqət elə. Zamanlamaya diqqət elə. Bravo, Nihat. Düzdür. Sürət. Məsələdə. Düz. Sana ayağına yönləndirmək çox düşmürü. Ya bravo, bravo. Etdi, bravo. Bravo, bravo, Lətif. Yaxşıdır. Etdi. Bravo. Yaxşıdır. Bir dənə keç onu, Vıqa. Düzdür. Çox bıraxdıq. Stop. Gəl, gəl, Nihat. Topu bir də ver Nihata. Vıqara. Sən elə çox yaxın bıraxdıq, arxaya düşürsən. Müdafiə gəl. Biz üstə çıxırıqsa, belə-belə imkan yaradırıq ki, qapımıza qol vursun. Ona görə də qapını qorumaq üçün eləmək lazımdır, düzgün. Əgər görsən, sağa bağlamaq lazımdır, üstün cəhəti orta üçün eləmək. Bağlayaq məcburi, o tərəfə geçsin. Qapıya olan məsafəni azaltmalıyıq, bağlamalıyıq. Olar. Getdi. Diqqətli, atılma. Zamanı düzdür. Yaxşıdır. Hop, stop, Fərhad. Olmaz belə, olmaz. Belə getdi, gördünüz uşaqlar, ver. Bax, bax, dediyimiz kimi. Necə tutdu səni, Fərhad? Bax, belə necə getdi, düzgün. Bax, belə getdi. Üstünə belə getdi, əlbəttə məni keçəcək. Belə getsəm, mən onu çatdıra bilmərəm. Bilir? Belə getsəydin, o səni keçə bilməz. Atacaqdı, müdaxilə eləcəkdi. Lab, bu tərəfə atsa, lab, atsın. Atdı, yenə deyil, çönəcək, onun önündə olacaqsan. Amma belə də məcbursan ki, arxada qal, atıb, at get. İstər-istəməz, keçəcək səni rahat. Ona qədər gedəndə, bir tərəfə getmək lazımdır. Getdi. Düzdür, Nihat, düzdür. Düzdür, Nihat. Bravo, bravo, Nihat. Super. Getdi. Bravo, Teymur. Düzdür, Teymur, aferin. Yaxşısan. Getdi. Bravo. Atılma, Lətif. Topa bax. Düzdür, Lətif, düzdür. Topu itirdin sən. Həmən onu sıx. O məcbur elə ki, topu qırağa vursun. Hə. Ya, yedir, yenə atılma. Olmaz. Yenə. Eyni şey. Gəl bura, gəl, gəl. Ver ora. Gəl bura. Dedim axı. Sıra az uşaqlar, ver o topu, topu, müəllimə ver topu. Dedi axı sizə uşaqlar, sürətlə gedirik, əl məsafəsinə kimi dayanırıq, üstünə sürətlə tullanmaq olmaz. Yenən kimi, sıra azı, bax bu mənim, əl çatıran kimi, bunu, ya bunu, bunu çatırmaq. Gedirik belə atılırıq, atıb bizi rahat keçir. Bu şeylərə diqqət eləmək lazımdır. Getdi. Üçə düzəldir, üçə atılmırsan. Getdi. Yaxşı, diqqətli, bir də işləyirik, işləyirik. Getdi. Atılmırıq, ha, indi göstərdim, Teymur. Atılmırıq. İndi patqata keçirik. Sürüşmə fəndinə. Sağ ayağı daha üzgündür. Ya sağ ayağına. Hemen gittim, üstüne gittim. Topu aldım mesela. Aldım, sıra azı müəllim verdim, pasımı verirəm. Üçə qabağa kod yoxdursa, başqa variantla veririk. Bravo, bravo. İndi bak. Öncə.
Dikkatli ol. Dikkatli ol. Düzdü. Hemen bası ver. Yaxşı ver. Yaxşı ver. Qabağa variant var idi, qabağa verir. Variant varsa qabağa verir. Düzdür. Uşağa bak, gör, stop. Fərhad, biz dedin nə zaman veririk? Başqa variant. Qabağda kod olmasa, almışsan qabağda kod var. Qabağa oynamaq lazımdır. Bravo Nihat. Düzdü. Düzdü. Super. Yaxşıdır uşaqlar. Əla, yaxşıdır.